Salam əziz izləyicilərim. Bugün biz broiler yemini hazırlayacağıq və hansı qatqı qatılmalıdır. Mən sizə onu daha ətraflı açıqlamasını verəcəm. Videoya keçməzdən əvvəl kanala abunə olmalı və videolarımı bəyənməyi xahiş edirəm. Unutmayın. Yem qatqısı bizdə pango olacaqdır. Pango çox gözəl yem qatqısıdır. Nəyə görə? İçərisindəki olan probiotik sayəsində həm heyvanları xəstəlikdən qoruyur, mədə bağırsaqda immunitet yaradır və yaxşı mikrobları üzə çıxardır ki, həm yemimizi az sərfiyyatına gətirib çıxardır və daha yaxşı nəticə verməyimizə bizə köməklik olacaq. İçərisində bundan başqa metoin var, lizin var, trionin var, ondan sonra enzimlər var ki, bu da həm də yemin protein faizini, enerji faizini yuxarı qaldıracaq. Buradan ağzını bir çırıq açırıq bunun. İçərisinin şəffaflığını göstərim sizin üçün. Belə. Aldı içi. İçərisində hətta dikasi fosfonat da var. Biraz tünt iyilidir. Baxın, içərisinə gözünüzün qabağında açdım. İçərisində görürsünüz. Çox gözəl bir qatqıdır. Bunu qatıb verəcəyik. Üzələrimiz üçün daha yaxşı inkişafları olsun deyə. Və bunu məndən ala bilərsiniz. Respublikada yalnız yeganə olaraq pango məndədir. Cəmi cümlədən bir paçkasının qiyməti 20 manatdır və yarım kilogram olur yemin tərkibində. Biz hal-hazırda 15 kilogramlıq sizin üçün nümunə üçün bir yem hazırlayacağım və içərisinə bunu gözünüzün qabağında qatacağım ki, biz daha yaxşı nəticələr əldə etmək üçün hansı vasitədən istifadə edirik. Əgər pangonu qatmısınızsa, yemin içərisində mütləqli şəkildə lizindir, trionindir, enzimlərdir. Bunlar mütləqli şəkildə olmalıdır gözəl insanlar. Yox, əgər olmasa, sizin cüzələrinizdə həm sərfiyyatınız çoxalacaq, çox yem yiyəcəklər. Buğdanla qarışıqda isə buğda, tək buğda verdikdə o yemi siz qarşılamış olmayacaqsınız və bunun sayəsində də yenə də dumanlı şəkildə yemə xərciniz olacaq. Yemək xərciniz çıxacaq və bu da sizin büdcənizə əlbəttə ki, ziyandır. Yəni, yenə deyirəm, istəyən şəxslərindən əlaqə saxlaya bilər. Mala %100% qaranti verirəm ki, saydığım maddələrin hər biri içərisində mövcuddur. Bunu analizdən keçirdə də bilərsiniz. Yenə deyirəm, içərisində lizin var. Enzim var, trionin var, metoin var, probiotiklər var, dikasi, fosfat tərkibində var ki, sizin cücələriniz super şəkildə inkişaf eləyəcək. Trionin nə eləyir? Trionin böyüməni sürətləndirir cücələrdə tez boy artmağına gətirib çıxartacaq. Trionin, metoin yemin tərkibini zənginləşdirir, bağırsaqları full şəkildə inkişaf ilətdirir və nəticəniz yaxşı olur. Həzməzada çox gözəldir. Yenə deyirəm, nəticəniz çox gözəl olacaq Allahın izni ilə inşallah. Burada yerinizdə də birbaşa üdüklər yemi, onu tapmış oluruq. Bu
da yemin keyfiyyətini nisbətən öldürür. Nə qədər də əgər biz özümüz yem sərfiyyatını həmişə deyirəm. Yemlik bizim özümüzdən olmalıdır. Bax, almış şəkildə mən indi qarğıdalını göstərirəm sizə. Görürsünüz, içərisində qozasıyla bərabər, ağacınla deyək də, özümlə bərabər yüdüflər. Bu yemin keyfiyyətini öldürür. Baxın, yemin tərkibində çıxır. Bax, üzdədir oraya. Biz dənəvər almalıyıq ki, özümüz almalıyıq ki. Üydəndə də bilək ki, maksimum dərəcədə bizim yemimiz keyfiyyətlidir, nəticə olur. Ona görə də mütləqli şəkildə yemimizi biz yaydan vaxtında yığmalıyıq, daha yaxşı nəticə əldə etməkdən ötürü. Və əlavə qatqılarda, pangodan nəyə görə istifadə olunur? Pangodan ona görə istifadə olunur ki, bu yemimizin keyfiyyətini qaldırsın. Ümumiyyətlə, siz bu yemi düzəltmək məcburiyyətində döyüsünüz. Hər hansı bir yemi alırsınız, məsəl üçün deyək ki, zavod yemini və pangonun içərisindən qatıb verin. Bu daha da pangona qıracaq, yemi daha da sürətləndirəcək və sizə yaxşı nəticə əldə etməyinizə köməklik edəcək Allahın izni ilə inşallah. Bunun üçün yenə deyirəm, mən əlavədə saxlayam bilərsiniz və mala %100%-lıq cavabdehliyim var. Cavabdehlik nədən ibarətdir? Onu da sizə deyim. Cavabdehliyim ondan ibarətdir ki, biz mənim saydığım maddələrdən artıq içərisində maddələr var ki, əksiyi yoxdur. Gedib analizini də verdirə bilərsiniz. Saydığım maddələrdən bir dənəsi də əksik gəlsə, saydığım maddələrdən artığı var ki, əksiyi yoxdur. Mən sizə bu verdiyiniz pulun 20 manatın 250 qatını sizə qaytara bilərəm və %100% yenə deyirəm, saydığım maddələr tərkibində mövcuddur. Arxinçiliklə istifadə eləyə bilərsiniz Allahın izni ilə inşallah. Nümunə üçün ...15 kilo yem hazırlayıram sizlər üçün. Həm əllə qatılmağı necə eləmək lazımdır. Onu göstərəcəm 3 kilo. Həm onu göstərəcəm sizlər üçün ki, necə yemin tərkibinə biz qatırıq və necə qarışdırılma aparılmalıdır ki, bizdə daha yaxşı nəticə olsun Allahın izni ilə inşallah. Bax, daş saxta qoyurlar ki, arada içini yeni nətər.
Bunu da belə qatdıq. Pankonu qatacaq. Cəmi cümlədə biz bundan pankodan 100 qram qatacaq. Baxın, pankodur. Cəmi cümlədə 100 qram. Yıqatırıq. Sonra mərmər. Tozunu qatacaq. Mərmər. Tozu 1 nöqtə. Sual. İndi mərmər tozunu qatırıq. Sonra tuz. Tuz mütləqli şəkildə iri tuz olmalıdır. Turşu tuzu deyirlər. İndi yağı qatacaq. Ya, nə? 5. İndi yağı qatmağı göstərəcəm sizə. Təbii yağdır. Görürsünüz bu yağı. Bayaqki video yarım çıxaldı. Əvvəlcə də dalba-dalba çəkirəm. Siz bunu bilməyəcəksiniz. Bu 21-ci biz təmin qarışdırırıq. Mikseriniz olsa daha yaxşı olar mikserinə. Sonradan görürsünüz. Tam şəkildə qarışdırmaqdan ötürü qıraqlarından da bal da bilinir. Biz birinci növbədə belə qarışdırırıq. Biz toz yaranır, orada çox saçınıb tozu öldürəcəyik. Görürsünüz nə qədər atxıqdır. Bunlar hangisi ziyancılıqdır. Yemi qatırıq.
bundan istifade edelim. Görüşürüz. Tam standır. Sonradan ise bunu tüyünü okalaştıra okalaştıra yemi bağlayacağım. Video çok uzun olmasın, buna göre yavaş yavaş karıştırıp ondan sonra neyse veririk ve ümumilikdə toz çıkmamak şartından yem karıştırılır ve yağ katılır. İzlediğiniz için teşekkürler.